Moskvada 25-ci Trans Rusya Beynəlxalq Nəqliyyat Logistika Xidmətləri, Anbar Avadanlığı və Texnologiyaları sərgisi keçirilir. Dünyanın 23 ölkəsi ilə yanaşı, Azərbaycan da sərgidə təmsil olunmaqdadır. Bu, böyük bir beynəlxalq sərgidir və bu sərgidə çox ölkələrdən iştirakçılar var. Biz də Azərbaycan dəmir yollarını bu tədbirdə təmsil edirik və iştirakçılara Azərbaycan dəmir yolları haqqında məlumatları çatdırırıq. Azərbaycan regionda çox mühüm bir rol oynayır nəqliyyat baxımından və mövcud nəqliyyat dəhlizlərimiz var ki, onlar çox ciddi işləyir və onları biz inkişaf elətdiririk. Bu iştirakçılara biz məlumatları çatdırırıq ki, bunların xəbərləri olsun ki, biz hansı servisləri təklif edirik Azərbaycan dəmir yolu olaraq. Və gələcəkdə bunlar bu servislərdən istifadə edə bilsinlər və iqtisadiyyatımıza böyük bir təkan olsun. Rusiyanın sərgi xidmətləri bazarında lider mövqe tutan Xayf şirkəti tərəfindən təşkil olunan sərgi aprel ayının 14-ünə kimi davam edəcək. Trans Rusya sərgisinin iş proqramı çərçivəsində nəqliyyat və logistika xidmətləri bazarının inkişafının əsas vəzifələri və perspektivləri, o cümlədən 2020-ci ildə bu sənayenin hansı problemlərlə üzləşdiyi, hansı addımlar atıldığı, şirkətlərin və dövlətlərin hələ hansı tədbirləri həyata keçirilməli olduğu müzakirə olunacaq. Azərbaycan Respublikasının inkişaf etməkdə olan nəqliyyat və logistika xidmətləri Moskvada keçirilən 25-ci yubiley beynəlxalq nəqliyyat və logistika xidmətləri. Anbar avadanlığı və yeni texnologiyalar sərgisində dünyaya təqdim olunmaqdadır. Azərbaycan Respublikasının dünya üçün tranzit ölkə olduğunu nəzərə alsaq, Azərbaycan Respublikasının forum üçün, forumu isə Azərbaycan Respublikası üçün əhəmiyyəti danılmazdır. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.